Rusiyanın Ankara səfiri Andrey Karlova qarşı Ankarada silahlı saldırı olub. Saldırı səfirin bir incəsənə sərgisinə gəldiyi sırada gerçəkləşib. Daxili İşlər Naziri Süleyman Soylu da olay yerinə gəlib. Saldırıda 3 nəfərin yaralandığı deyilir. Saldırı Ankara Çağdaş Sanatlar Mərkəzindəki bir rəsim sərgisi açılışı sırasında gerçəkləşib. Açılışın ardından nitq söyləmək üçün kürsüyə gələn səfir Andrey Karlov bu sırada silahlı basqına uğrayıb. Hürriyet gazeti Ankara təmsilcisi Dəniz Zeyrəyin bələdiyyə yetkilərinə dayanaraq verdiyi bilgilərə görə saldırganın sərgiyə polis kimliyi göstərərək girdiyi iddia edilir. Saldırganın bu anda səfir ilə birlikdə hələ də sərgidə olduğu ifadə edilir.